Ermənistan Silahlı Qüvvələri Ermənistan ərazisindən Azərbaycanın ikinci şəhəri olan Gəncəyə raket zərbəsi endirib. Raket mərmisi 2 mərtəbəli 3 yaşayış binasının yaxınlığına düşüb. Onlardan ikisi qismən, biri isə tam dağılıb, mülki infrastruktura zərər dəyib. Eləcə də vətəndaşlara, məxsus avtomobillərə ciddi zərər dəyib, onlar yararsız hala düşüb. Bura 44 günlük vətən müharibəsi zamanı Ermənistanın açdığı raket zərbələri nəticəsində viran qoyulan Gəncədir. Daha doğrusu dağıdılmış ərazilərin yalnız bir hissəsi. Həmin hadisələr zamanı yüzlərlə evə ziyan dəyib. Vətəndaşlara dəymiş ziyanın aradan qaldırılması istiqamətində isə ölkə başçısının xüsusi tapşırığı var. 9000-dən çox ev ki, bu evlərə ziyan dəyib. Əlbəttə bu evlərin bərpası bizim əsas vəzifələrimizdən biri olmalıdır. İndi işlər başlanıb. İndi siz də qeyd etdiyiniz itirilmiş əmlakın bərpası, vətəndaşlara vəsaitin verilməsi, bütün bunları həll eləmişik və əlbəttə ki, evlərin tikintisində və bərpasında biz fəal iştirak edirik və çalışmalıyıq ki, qısa müddət ərzində bu məsələ də öz həllini tapsın. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq bu istiqamətdə işlər davam edir. Belə ki, evi dağıdılan şəhər sakinlərindən biri də Günel Cəfərov olub. Onun yaşadığı 4 otaqlı ev tamamilə dağıdılıb və buna görə də dövlət tərəfindən ona yeni mənzil verilib. Bizi qane eləyir, çox sağ olsun, Allah razı olsun. 4 otaqlı bizə ev verilibdir, çox sevinirik. Əvvəlki evimizə baxanda bu evlər də yaxşıdır. Müasir remontlu, yəni müasir bir evdir. Mənzillər tam və ən müasir üslubda təmir edilib. Mətbəx mebelləri ilə təchiz olunub. Evin mərkəzi istilik sistemi var. Bir sözlə, yeni mənzillərdə bütün imkanlar yaradılıb. Bizim evimiz dağıldı. Mən elə bilirdim ki, biz ta evlərimiz olmayacaq. Amma prezidentimiz bizə əvvəlki evimizdən də daha gözəl ev verdi. Mən xəyalımdakı evə çox bənziyir, çox sevinirəm. Evlə təmin olunan digər vətəndaşımız isə Şahəddin Qasımovdur. O da artıq çox yaxında yeni evinə köçməyə hazırlaşır. Müasir tələblər uyğun binalar tikilib, geniş, yaraşılı, hər bir şey qaydasında, bütün kommunikasiyalar yerində, su təsisatı, işi təsisatı hamısı təmin olunub. Bu 5 ayda biz hiss elədik ki, tək deyilik. Baxmayaraq ki, çox şeyimizi itirdi, adımlar, insanlar, əşyaların itirdilər, evlərin itirdilər. Amma maddi yardımına göstərildi, diqqət oldu, rəhbəri tərəfindən həmişə biz nəzarət altında olduq. Biz həmişə hiss edirdik ki, arxamızda güclü bir dövlət durur. Qeyd edək ki, yeni mənzillə yanaşı yararsız hala düşən məişət əşyalarına görə də dövlət tərəfindən vəsait ayrılıb və artıq nəzərdə tutulan məbləğ evlə təmin olunan vətəndaşların bank hesabına köçürülüb.